Bismillah və elhamdülillah və səlatu və salamə alə rasulillah. Əşhedü an la ilaha illallah vəhdehu la şerikə leh və eşhedü an Muhammədən abduhu və rasuluhu. Amma ba'd. Demə keçən dərsimizdə ikinci qaydanı götürdük və ikinci qaydan məzmunun məzmunun ümumiyyətlə bildiyi ki, yəni peyğam ikinci qayda o idi ki, peyğəmbər sallallahu əleyhi və səlləm göndərilən müşkiliklər Onlar deyirdilər ki, biz öz məbuddlarımıza bizi yalnız Allah'a yaxınlaşdırsınlar deyə və yaxud Allah qatında şəfaətçi olsunlar deyə ibadət edirik. Və şəfaətin də mənasını başa saldıq. Və insanların batil şəfaətə bağlanmalarını bəyan etdi Şeyx. Və dedi ki, onların əsası batilləri, əsas problemləri nəyən irəli gəlib batıl qiyasdan irəli gəlib Allah qatında olan şəfaati qiyamət günü bu dünyada məxluqun məxluqa olan şəfaatiyə qiyas etmələrindən irəli gəlib və bu dünyada olan şəfaati də izah elədi ki, bu dünyada olan şəfaət nə deməkdir və axirətdə olan Allah qatında olan şəfaət nə deməkdir. Ümumilə ümumiyyətlə gördük ki, yəni bu dünyada olan şəfaati Allah'a nisbət eləmək Allahın naqisləşdirməkdir. Allah da bundan bəridir və ona görə də o şəfaət inkar olundan şəfaətdir. İspat olunan şəfaət isə yalnız Allahın mülküdür, Allahın haqqıdır. Allah icazə verəndən sonra və əmr edəndən sonra və bir də şəfaət olunandan razı olulduqdan sonra şəfaət qiyamət gününə hasil olacaq. 3-cü qayda barəsində müəllif rahiməhullah deyir ki, "Ənənnəbiyə" Sallallahu alayhi ve sellem zəhir oldu müxtəlif qruplarda ibadətlərində. 3-cü qayda odur ki, Peyğəmbər sallallahu alayhi ve sellem elə ümmətlərə göndərilib ki, elə qovumlara zahir olub ki, onlar ibadətlərində müxtəlif idilər. Minhum men ya'buduş-şemsa wal-qamara və alqamer, minhum men ya'budu'l-məlaikə və salihim, minhum men ya'budu'l-ənbiya və's-salihin və minhum men ya'budu'l-əşyara və'l-əhcar və qatələrəm Rasulullah sallallahu alayhi ve sellem vəm yifərriq beynhum onlardan eləsi var idi ki günəşə aya ibadət eliyirdi eləsi var idi ki mələklərə ibadət eliyirdi eləsi var idi ki peyğəmbərlərə və salihlərə ibadət edirdi eləsi var idi ki ağaclara və daşlara ibadət edirdi lakin bununla yanaşı peyğəmbər sallallahu əleyhi və səlləm onların hamısı ilə döyüşdü və onların arasını ayırmadı onların arasında fərq qoymadı Bu da 4 qaydadan olan 3-cü qaydadır. Hansı ki şeyx bu qaydaları bu əzəmətli faydalı kitabında qoyub. Bu da nə idi? Yəni peyğəmbər sallallahu əleyhi və salləm göndərildiyi zaman insanlar müxtelif müxtelif məbuddulara ibadət edirdilər. Yəni tək bir məbuda ibadət etmirdilər. İnsanlar müxtəlif məbudlara ibadət edirdilər. Burada müəllif 7 dənə məbud zikr eləyir. Peyğəmbər sallallahu əleyhi və səlləm göndərilən sərada Cəhiliyyə əhli həmin o məbudlara Allahla yanaşı ibadət edirdilər və müəllif sonra hər bir məbudun müstəqil olaraq ibadətinə dəlil oraq gətirəcək. Elə insanlar var idi ki, günəşə ibadət eləyirdi, eləsi var idi ki, aya ibadət eləyirdi, eləsi var idi ki, peyğəmbərlərə ibadət eləyirdi, elələri var idi ki, salihlərə ibadət eləyirdi, elələri var idi ki, ağaclara ibadət eləyirdi və elələri var idi ki, daşlara ibadət edirdi. Müəllifin zikr etdiyi o 7 məbuddan da əlavə ə, qeyd eləmək olar ki, onlardan elələri var idi ki, planetlərə ibadat edirdi. Çünki ərəblərdən bir bir tayfa var idi ki, planetlərə və ulduzlara ibadat edirdi. Ola bilsin ki, onların yerdə heykəllərini qoyurlar, həmin o planetlərin heykəllərini qoyurlar və həmin o planetləri cəsədləşdirirlər, təmsilini yaradırlar yerdə və həmin o bütlərə qoyduqları təmsillərə yönəlirlər, onlara ibadət edildirlər. Əslində məqsəd nə idi? O bütlər değildi. Həmin o planetlər, ulduzlar və yaxud planetlərin o ruhaniyyətləri idi. Və elə tayfa da var idi ki, onlardan məsələn onlardan Təmim qəbiləsi ayın mənzillərinə ibadət edirdi. Yəni ulduzlarını, ulduza ibadət edirdi. Öküz bürcü olan o ulduza ibadət edirdilər və bəzi qureş də Şira ulduzuna ibadət edirdilər. Ona görə də Allah Taala onlara rədd edə bilər ki, və inne huve rabbu ş-şira. Şira ulduzunun da Rəbbi odur. Və yenə də onlardan iləssi var idi ki, cinlərə ibadət eləyirdi. Və ərəblərdən çoxlu tayf tayfalar var idi. Bunlar da cinlərə ibadət edənlər Hansiki Allah Taala onlar barəsən buyurdu ki və inne kan rijalun min ya al-ins ya'uzun bi rijalun min al-jin fzaduhum raqatan surəsinin 6-cı ayəsi həqiqətən və inne kan rijalun min al-ins insanlardan bəzi kişilər cinlərdən olan bəzi kişilərə sığınırdılar və onlar da onların raqanını artırırdı. Bu nə deməkdir? Yəni İnsanlardan bəzi kişilər, cinlərdən bəzi kişilərə sığınırdı. Bununla həmin o insanlar cinlərə sığınmaqla nə edirdilər? Onlar cinlərin azgınlığını daha da artırırdılar və ya hoxud cinlər onlara olan qorxusunu, onların qorxusunu daha da artırardı. Eləcə də tarix kitabları zikr eləyirdi tarix kitablarında varid olub ki, bəzi xuzəa qəbiləsi cinlərə ibadət edirdi. Eləcə cəhiliyyə əhlinindən, ərəblərdən peyğəmbər sallallahu əleyhi və səlləmin göndərildiyi sırada elə insanlar var idi ki, atəşə ibadət edirdilər və həmin atəşə ibadət etmək də onlara məcusilərdən, ot pərəstlərindən daxil olmuşdu. Bəzi təmim və başqaları ərəb qəbilələrindən O da ibadət edirlər. Yəni onların məbudları müxtəlif idi cahiliyyət vaxtı. İbadətləri bunlar cahiliyyə əhlinin ibadətləridir, azmış ibadətləridir. Hansı ki, müşriklər Peyğəmbər sallallahu əleyhi və səlləm göndərilməmişdən qabaq bunun üzərində idilər və eləcə də Peyğəmbər sallallahu əleyhi və səlləm göndərildi. Həm gö göndərilməmişdən yaxın vaxtda, həm də uzan, uzuq, uzaq uzoq uzaq vaxtda bu ibadətlərin üzərində idilər. Peyğəmbər sallallahu əleyhi və səlləm oğullara göndərildiyi zaman, hansı ki, onlar müxtəlif məbudlara, müxtəlif ibadətələrə, ilahlara ibadət edirdilər, Peyğəmbər sallallahu əleyhi və səlləm onlara göndərildi və Peyğəmbər sallallahu əleyhi və səlləm nə bu məbudlar, nə də onlara ibadət edənlərin arasında fərq qoymadı. Əksinə Peyğəmbər sallallahu əleyhi və səlləm onların hamısına bir ümumi olaraq əvvəllərindən axırına qədər eyni hökmü verdi ki, onların hamısı kafirlərdir, müşriklərdir və Peyğəmbər sallallahu əleyhi və səlləm Allah yolunda onların hamısı ilə zihat etdi Peyğəmbərə ibadət edənlə və ya xüsusən salihə ibadət edənlə Daşa ibadət eliyənlə ağacza ibadət eliyənin arasında fərq qoymadı. Kim tək Allah'a ibadət etmədisə, o kafir və müşrik olaraq adlandırıldı. Unu məbudu ibadət etdiyi, ibadətlə yönəldiyi kim olursa olsun və nə olursa olsun. Yəni ümumiyyətlə müəllifin gətirib gətirmək istədiyi və qeyd etmək istədiyi qayda budur ki, müəllif bizə bunu başa salmaq istəyir və bununla da bizə bəzi şik dəvətçilərin şübhələrindən biri aydın olur. Hansı ki, onlar cahiliyyə dinini insanlara sıyıyırlar. Onlara Yəni təvhid ehli dəlil gətirdikdə, hansı ki, o dəlillər şirki qadağan eləyir və şirkin zərərli aqibətini onlara bəyan eləyir. Onlar deyil, onlar deyirlər ki, yəni deyəndə ki, bu şüksü bu olmaz. Şirk Allah təala heç vaq bağışlamır. Şirkə eliyən əbədiyən cəhənnəmdədir. Əməlləri batıl olar. Allah onu bağışlamaz və onlara bu dəlilləri gətirəndə Quran və sünnədən deyillər ki, bu dəlillər elə insanlar barəsində gəlib ki, onlar Lata və Uzzəyə ibadət edirdilər, onlar ağaclara, daşlara və bütlərə ibadət edirlər. Hətta bəzi təfsir kitablarında belə şirki bütlərə ibadət etmək kimi adlandırıblar ki, yəni bişik nədir? Yəni bütlərə ibadət etmək Biz isə onlar isə deyirlər ki, yəni bu dəlillər deyəndə ki, olmaz Allahdan başqasına ibadət etməyə və s., deyirlər ki, bu ayələr o şəxslər barədədir ki, onlar ağaclara və daşlara ibadət eləyirdilər. Biz isə Allahın salih qullarına yönəlirik ki, onların Allah qatında mənzilələri var, Allaha yaxındılar və onlar bizi Allah'a yaxınlaşdırırlar. Bu dəlillər sizin zikr etdiyiniz dəlillər bizə aid deyil. Bizim işimiz onlardan fərqlənir. Ona görə də bu dəlilləri bizə gətirməyiniz düz deyil. Ona görə də müəllif bu şübhəni radd edir. Bu qayda ilə bu şübhəni kökündən kəsir və bəyan eləyir ki, Allah-a istəyir övlüyəanlı, istəyir salihi şərik qoşanla ağacı və daşı şəriş qoşanın arasında heç bir fərq yoxdur çünki peyğəmbər sallallahu əleyhi və səlləm müşriklə müşrukun arasında hökm verməkdə fərq qoymadı və bu qayda ilə bu şübhə yox olur itir hansı ki onlar bu şübhəni insanlara sırıyırlar və bu şübhə də ən böyük şübhələrdəndir hansı ki şirk ehli bunu insanlara sırıyır Əgər bu şübhə həll olunarsa, açılarsa, bundan sonrakı daha asan olar. Deməli bu qaydanı müəllif niyə görə gətirir? O şəxslərə gətirir ki, onlar deyillər ki, yəni dəlillərdə gələn Allahdan başqasına ibadət və xodiki, hansı ki Allah təala onu haram elayıb, əməlləri batil eləyir və əbədi cəhənnəmə insanın qalmaxsına səbəbdir. O ancaq müttərə və ağaçlara və daşlara ibadat edənlərə aiddir. Müəllif isə rəhmlə zikr elədi ki, yəni peyğəmbər sallallahu əleyhi və səlləm ilə bir qəbmə göndərilmişdi ki, onlar ibadətdə müxtəlif idilər. Onlardan ağac-daşa ibadət edən var idi, salihlərə ibadət edən var idi, büttərə ibadət edən var idi, peyğəmbərlərə, mələklərə, aya, ulduza, planetlərə, atəşə və sair bütün yəni Adın saydığımız və saymadığımız ilahlara ibadət edənlər vardı, məbudlar götürənlər vardı, lakin peyğəmbər sallallahu alayhi ve sallam bunların arasında heç bir fərq qoymadı. Demədi ki, sən daşa ibadət edirsən və ya xod bütə ibadət edirsən və ya xod ağaca ibadət edirsən, sənin ibadətin batildir, bu şirktir, sən müşrikisən, əbədiyən cəhənnəmdəsən. Və o birsilərə də demədi ki, sən peyğəmbərə ibadət edirsən, salihə ibadət edirsən, ki onlar sənə Allah'a yaxınlaşdırsın. Bu onlar bu şikdir. Yox, əksinə Peyğəmbər sallallahu əleyhi və səlləm onların arasında fərq qoymadı. Nə hökümdə, nə onlarla müəmmələ eləməkdə hamsına eyni kafir və müşrik hüququnu verdi və hamsıyla nə etdi? Cihad elədi, hətta Allahın dini bir orana qədər fitnə ortadan qalxana qədər. Və buyruq evə dəlil də və deyir ki, və Peyğəmbər sallallahu əleyhi və səlləm onlarla döyüşdü və onların arasında fərq qoymadı. Dəlil də Allah Taala'nın bu sözüdür və qatiluhum hətta la takuna fitnetu və yekunad-dinu kulluhu lillah. Fitnə olmayana və din bütünlüklə Allahın olana qədər onlarla döyüşün. Əmfə surəsinin 39-cu ayəsi. Deməli Şeyx Salih şərhdə deyir ki, bu bu dəlilin, yəni bu dəlilin dəlildir, bu hüccətin dəlildir. Allah Tala ta buyurur ki: "Və qatiluhum hətə la takun fitnə. Fitnə olmayana qədər onlara, də, onlarla döyüşün. Fitnə olmayana qədər onlarla döyüşün. Fitnə də şirkdir." Bu şirkin növünə olursa olsun, şirk qoşulan kim olursa olsun, nə olursa olsun fərqi yoxdur. Şirk qoşulan kim olursa olsun. Burda şirk qoşulana baxılmır. Şirk qoşulan kimdir? Peyğəmbər đi mi, mələk đi mi? evliya adımı daşdımı ağacdımı burada baxılır əsas şirkə bu əməl şirkdir yoxsa şirkdür şirkdir burada şirk şirk şirkə şirkin növü nə olursa olsun və şirk qoşulan kim olursa olsun və nə olursa olsun fitnə olmayana qədər yəni şirk olmayana qədər yəni fitnə yəni şirk vacibdir ki raddolunsun və ondan uzaqlaşdı uzaqlaşılsın və Allah yolunda onun sahibi ilə insan bazardığı qədər cihad etsin. Şirklə şirkin arasında fərq yoxdur. Allah deyir ki, və qatiluhum hətta la takuna fitnetun. Fitnə, yəni heç olmayana qədər onlarla döyüşün. Bu da Allah'a olan şirkin bütün növlərini özündə şamil edir. Və sonra şeyx başlayır bir-bir həmin o məbudduların dəlillərini zikr etməyə və deyir ki, günəşlə ayın dəlili Allah Taalanın bu ayəsidir. Allah Taala buyurur ki, "Və men ayati l-layli və n-nahar və ş-şams və l-qamar." Gecə, gündüz, günəş, ay onun ayətlərindəndir, qüdrət əlamətlərindəndir. "Lə tescudu liş-şamsi və lə lil-qamari." Siz nə günəşə, nə də aya səcdə edin vəsjudu lillahi allazi xalqa hunna in kuntum iyya ta'budun. Əgər Allah'a ibadət edirsinizsə, onları yaradan Allah'a səcdə edin. Fussilet surəsinin 37-ci ayəsi. Deməli, Cəhiliyyə əhlindən elələri var idi ki, günəşə ibadət edirdilər və bunların bəzisi də Günəşin timsallarını qoymuşdular müəyyən bir formada, müəyyən bir heyətdə şəklində onun heykəllərini və timsallarını qoymuşdular, hansı ki tarix kitablarında zikr olunub. Hətta həmin om mabudu gözlərinin qabaqlarında canlansınlar, canlandırsınlar və bəziləri də etiqad edirdilər ki, günəş mələkdir və onlar bu mələyə yönəlirlər. Hansı ki o mələk onlara fayda verə, fayda verir və eləcə də cahilliyə əhlindən elələri var idi ki, aya ibadət edirdilər və etiqad edirdilər ki, ayın əlində zərər vermə və fayda vermək var. Bu aşağı dünyada, yerdə ay fayda verir və zərər verə bilər və bu müşriklər aya yönəldidilər. Ola bilsin ki, ayın da timsalını, heykəlini qoysunlar. Müəyyən heyətdə, müəyyən suhdədə Allahu Əzza və Cəlla bunu qadağan edir və buyurur ki: "Lə təsjudu liş-şemsi və lə lil-qamari, nə günəşə, nə də aya səcdə edin, və səcdə edin Allahə, ilahi xaləqahunna in kuntum iyya ta'budun. Əyr Allahı ibadət edirsinizsə, onları yaradan Allahə səcdə edin." Və günəşin abidləri bu günə qədər mövcuddur, günəşə ibadət edənlər bu günə qədər mövcuddullar. E, ola bilsin ki hətta onlardan bəzi insanlar təsirlənib e, bu ibadət batil ibadətdir. Allah Taala bunu batil edir və inkar edir ki, "Lə təsjudu lişəmsi və lə lilqamari, nə günəşə nə də aya səcdə edin." Mələklərin dəlininə gəldikdə isə Allah Taala buyuruq ki, "Və yəhşuruhum cəmiən, sümme e, yəqulu lilməlaikəti: "Əhəuləiiyyakum kanu yaəbüdun?" onların hamısını həşr edəcəyi gün sonra mələklərə deyəcək ki, əhə ulaiiyyakum kanu ya'budun bunlar sizə ibadət edirdilər. Allah təala mələklərə deyəcək, nə soruşacaq ki, mələklərin onlardan bəri olduğunu, həmin ifadədən bəlu bəri olduğunu, uzaq olduğunu bildirsin və onlar deyəcəklər ki, qalu subhanaka anta waniyyun min dunhum. Deyəcəklər ki, sən bütün noksanlardan münezzehsən və sən yalnız sən sən bizim dostumuzsan onlar bizim dostumuz vəlimiz deyil bəlkən yuabudunel cinna əksinə onlar cinlərə ibadət eləyirdilər əksərhum bihim mu'minun çoxu da onlara iman gətirirdi səbə surasının 42-ci ayəsi biz keçən dərslərimizdə dedik ki yəni onlar o həmin o mələklərin həmin o ruhaniyyətlərin heykəllərini qoymuşdular təmsillərini qoymuşdular həmin onlardan Həmin o məbudlar kimi, həmin o ruhaniyyətlər kimi, ruhlar kimi, mələklər olduğuna görə istəyirdilər. Hətta o heykəllər bəzi vaxtlar onlarla danışırdılar, onların istədiklərini yerinə yetirirdilər. Əksinə onlar kimlər idi? Cinlər idi. Və əslində onlar kimlərə ibadət eləyirdilər? Mələklərə yox, o ruhlara yox, əslində onlar cinlərə ibadət eləyirdilər və cinlər də onların istəklərinin, bəzi istəklərinin yerinə yetirirdi. Hansı ki, xüsusən də o məsələlər ki, cinlərlə bağlı olan məsələlərdir. Ona görə də mələklər deyir ki, bəlkə nu ya'budunəl cinne. Əksinə onlar bizə ibadət eləmirdilər, cinlərə ibadət edirdilər. Amma mələklərin abidələrinə gəldikdə isə, Cəhiliyyə əhlində bu çox idi, Şeyx Salih buyurur, Cəhiliyyə əhline çoxu mələklərə ibadət edirdi onlardan sual istəyirdilər, onlara dua eləyirdilər və bəziləri birbaşa mələklərə yönəlib, mələklərdən istəyirdilər, onlara ibadət eləyirdilər və bəziləri də bütlərə ibadət eləyirdilər, hansı ki, o bütlər bu mələkləri rəmz olaraq rəmz, işarə eləyirdir. Mələklərin elə bir təmsallarını qoymuşlar, həmin bütlər mələklərə işarə eləyirdi və bunlar Əl-Cahili əhlində çox idi. Allah Taala da ona görə, ona görə mələklərin bu ibadətdən bəri olduğunu izhar eləyir və onlara ibadət edəndən qiyamət günü mələklərin bəri olduğunu, uzaq olduğunu izhar eləyir. O vaxta Allah Taala onlardan bu sualı soruşur: Nədir Allah Tala ta həmin ayədə və yevmə yahşuruhum cəmiən onların hamısını həşr edəcəyi gün sonra mələklərə deyəcək ki, həuləi iyyakum kanu ya'budun bunlar sizə ibadət edirdilər. Allah Tala ta bu sualı mələklərdən soruşur və onlar da Allaha sığınırlar və həmin o onlara ibadət edənlərdən və onların ibadətindən Allaha sığınırlar ki, yəni onlar bizə ibadət etmirdilər, əslində kimə ibadət edirlər? cinlərə ibadat edirlər. Bu fəsildə olan dəlillər çoxdur. Bu bir dəlillərdən də biri. Allah təala buyurur ki: "Və sizi mələikləri və peyğəmbərləri ilah edinməyə əmr etmir." Allah təala sizə nə mələkləri, nə də peyğəmbəri özünüzə ilahlar seçməyi əmr etmir. Və peyğəmbərin də peyğəmbərlərin dəlilinə gəldikdə isə şeyx buyurur ki, onlardan eləsə var idi ki, kimə ibadat edirdi? Günəşə və Ayəbazə bu dəlil zikrətdə eləsə var ki, mələklərə ibadət edir, dəlil zikrətdə. Eləsə də var idi ki, peyğəmbərlərə ibadət eliyirdi. Dəlil də nədir? Dəlil odur ki, və izqəlləllahu ya İsa ibn Məryəmə. Xatırlayın ki, bir zaman Allah təala İsa, İsa, Məryəm oğlu İsa-ya belə deyəcək. Əntə qutə lin-nasi ittəxizunni və ummi iləhəyin min dunilləh. Sən mi dedin insanlara ki, məni və mənim anamı Allahla yanaşı Allahdan qeyri özünüzə iki ilah seçin? qala İsa alayhisselam deyir ki: Subhanaka ma yakunu li an aqula ma laysa li bihaqq. Subhanak yəni sən bütün noksallardan münzəhhəssən. Mən haqqım olmayan bir şeyi mənə demək mənə yaraşmaz. Haqqım olmayan bir şeyi mən heç vaxt demərəm. Mədə surəsinin 116-cı ayəsi. Amma peyğəmbərə ibadat etməyə gəldikdə isə onlardan biri e, Məsih alayhissalamın ibadətinin misalıdır. Bu da çoxdur bildiyimiz kimi, Cəhiliyyə əhlində hansı ki, Peyğəmbər sallallahu əleyhi və səllmin zamanında İsa əleyhissələmə ibadət edirdilər. Hətta ərəb qəbilələrindən bəziləri xaçbələstiyi qəbul etmişdilər. Nəcran əhlindən və eləcə də şimaldan Təqlib və eləcə də Qassan qəbiləsi və başqa qəbilələr ərəblərdən xristianlığı, nəsraniliyi qəbul etmişdilər və İsa əleyhissalama ibadət edirdilər. Buna baxmayaraq onlar İsa əleyhissalama ibadət etməllərində baxmayaraq peyğəmbər sallallahu alayhi və səlm onları təkfir etdi. Onlarla bütlərə və ağaclara ibadət edənlərin arasında fərq qoymadı. Fərq qoymadı. Yəni fərq yoxdur ki, İsa əleyhissalama dua edənlə, ibadət edən edənlə, İsa əleyhissalama dua edib ibadət edənlə Hubale, Lata, Naileyə, Isafa ibadət eləyənin arasında heç bir fərq yoxdu. Hamısı hökmdə eynidir. Necə ki buna Peyğəmbər sallallahu əleyhi və səlləm-in sünnəsi dəlalət edir. Və eləcə də İsa əleyhissəlam-ın anası. Bu da salihlərin ibadətinə dəlildir. Məryəm aleyhissəlam nəfsanələr ona da ibadət edilər, etdilər çünki etiqad elədilər ki, o ilahın anasıdır. Onlar belə zənn edirlər və eləcə də Peyğəmbər sallallahu alayhi ve sallam onların arasında eyni hökmü verdi bu ibadətə və ona və abid edənlər və ibadəti edənlərə. Allah Taala İsa aleyhisselamdan bu sualı soruşacaq qiyamət günü. Anta qultə lin-nəsi təxizuni və ummi ilahəyin min dunillah? Sən mi dedin insanlara ki, məni və mənim anamı Allah elə yanaşa özünüzə? çe ilah seçin hətta İsa əleyhəssalamın bu ibadətdən və həmin ibadət edənlərdən uzaq olduğunu, bəri olduğunu Allah Taala izhar etsin deyə, hətta bu müşriklər qiyamət günü qınansınlar deyə. Qınamaqdan ötrü, danlamaqdan ötrü Allah Taala bu sualı soruşacaq. İsa əleyhissalam da bundan Allaha sığınacaq, bu ibadətdən Allaha sığınacaq və ibadət edənlərdən Allaha çağınacaq. Yəni İsa əleyhissalam deyəcək ki, yəni mən sənə sığınıram, yəni insanları öz ibadətimə və ya Hud anamın ibadətinə çağırmaqdan. Beləcə də onlardan salihlərdən də Uzeyrdir, hansı ki, ona Yahudilər ibadət etdilər və bu da şeyx buyurur ki, peyğəmbərlərə olan misaldır, lakin Uzeyrın peyğəmbər olması barəsində dəlil bilmirəm. Uzeyr peyğəmbərdimi, yoxsa peyğəmbər deyilmi? Hər halda Uzeyrə ibadət elədilər və dedilər ki, Allahın oğludur isteyir peyğəmbər oldu və yaxud isteyir salih qol oldu. Peyğəmbərə də dəlil olmasa salih qola dəlillərdən sayılır. Sonra şeyx buyurdu ki, və dəlilus salihin salihlərin dəlinə gəldikdə isə, yəni ki o o müşriklər salihlərə də ibadat edirdilər. Allah təala deyir ki, quludullezine zəamtum min dunillahi fela yamlikuna kəşfə dər ankum və la təhvila. Ulaika lladhina yad'un yaftaquna ila rabbihim alwasila ayyuhum aqrabu wayarjun rahmatahu wayakhafun adhabahu in adhab rabbika kana mahdura Isra suresinin 58. ayəsi Allah təala deyir ki Allah təala deyir ki de Allahdan başqa ilah cuman etdiklərinizi çağırın onlar belanı sizdən nə uzaqlaşdırmağa nə də başqasına yönəltməyə qadir deyillər Onların ulai kəlləzini yad ona. Onların dua etdikləri özlərindən dua etdikləri özlərindən hər hansı biri daha yaxın olsun deyə Rəbbinə vəsiilə axtarır. Onun rəhmətini umur, əzabından qorxur. Həqiqətən sənin Rəbbinin əzabından qorxulur. Yəni Allah təala deyir ki, onların Allahdan başqa Allahla yanaşı dua etdikləri ulâ'ikellezîne ulâ'ikellezîne yad'ûna yani Allahın onlardan baş yəni onların Allahdan başqa dua etdikləri Allahla yanaşı ibadət etdiklərinin özləri özləri hansı biri daha yaxın olsun deyə Rəbbinə vəsiilə axtarır onun rəhmətini umur əzabından qorxur Bu ayə də salihlərin ibadətinin inkarına dəlalət eləyir. Eləcə də bu ayə peyğəmbərlərin ibadətinin inkarına dəlalət eləyir. Çünki bu ayə barəsində təfsir əhlindən 2 rəy var. 2 rəy var. Biri birincisi, birinci rəy deyib, ikinci qismi isə ikinci rəy deyib. Onlardan biri İbn Abbas radiyallahu anhumdan bu ayənin təfsiri barəsində zikr olundandır ki, İbn Abbas radiyallahu buyurdu ki, bu ayə mələklər, Məsih və Uzeyr barəsindədir. Yəni Allah Taala'nın dediyi ki, ula'ikallezine yed'unah onların Allahdan başqa dua etdikləri, onların dua etdikləri yed'un ila rabbihim vesilətə özləri hansı daha yaxındır deyə Allaha vəsiilə axtarırlar. Onun rəhmətinə ümid bəsləyib əzabından qorxurlar. Yəni fikir verin. Ayədə iki şey var. Birinci dua edən, ikinci dua olunan. Uyru dua edənlər kimlərdir? müşriklər. Dua edilənlər kimdir? müşriklərin dua etdikləri və çağırdıqları. Ayədə iki şey var. Dua edənlər, kimdir müşriklər və bir də müşriklərin nəyləri, dua etdikləri və çağır çağırdıqları. Yəni müşriklərin dua etdikləri və çağırdıqlarının işi odur ki, onların özləri Rəbblərinə yollar axtarlırlar. Ey ağıl insan, əgər sənin ağlın varsa Sən necə elə bir məbuda yönəlirsən ki, onun özü Allah'a quldur? Yəni sən özün buna çağırsan, sənin çağırdığının özü quldur Allah'a. Onun özü Allah'a yol axtarır. Sən desən ki, men abuduhum illa li yaqurbuna ilallah zulfa. Biz bunları yalnız Allah'a bizə yaxınlaşdırsınlar deyə ibadət edirik. Və <laughs> xud yabuduna min dunillahi ma la yaduruhu və la yanfa'uhu və yaqulna ha'ulays fa'auna indallah. Onlar Allahdan savaya özlərinə nə zərər nə fayda verən şeylərə ibadət edirlər və deyirlər ki, bunlar Allah qatınca bizim şəfaətçilərimizdir. Sən onlara ibadət etsən, səni yaxınlaşdırırsan Allah'a. Amma onların özü Allah'a yaxınlaşmaq istəyirlər, Allah'a yaxınlıq axtarırlar. Uleyke lladine yaqtaqqun ila rabbihim. Onun özü Allah'a hələ yol axtarır. Sən nə tər onun yolu ilə Allah'a yaxınlaşdırmaq istə. Onun özü Allahın quludur. Allah'a ibadət eləyir. Sən necə ona ibadat edirsən? Əgər sən ağılsansə. Ulayka llezinin yaduuna yetequna ila rabbihumul vasilata. Onların dua etdikləri özlərindən hər hansı biri daha yaxın olsun deyə Rəbbinə vəsilə axtarır. Onlar özləri Allah'a vəsilə axtarırlar. İbn Abbas rəziyallahu anhu dediyi kimi onlar mələklər dey, məsəhdir və üzeydir. Yəni onlar peyğəmbərlərə ibadat edirlər, mələklərə ibadat edirlər, üzeyə ibadat edirlər ki, onlar onları Allah'a yaxınlaşdırsın, amma əslində məsəhdir, üzeydir, mələklər də özləri Allah'a yaxınlaşmağa vasitə axtarırlar, vəsila axtarırlar, yol axtarırlar. İkinci təfsir odur ki, ayədə qəsd olunanlar İslamı qəbul edən cinlərdir. Bu da İbn Məhsud radillahu anhu-nun təfsiridir. Nədir ki, Buxari-nin səhifəsində gəlib İbn Məhsud deyir ki, insanlardan bir qismi dinlərə ibadat eləyirdi.